Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, mayın 26-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzdərə kənd ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycanın dövlət sərhədinin pozulması və digər qanunsuz hərəkətlərlə bağlı Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Baş Prokurorluq İstintaq idarəsində istintaq edilən cinayət işi üzrə Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu Havakimyan Harut Yuriki və Qazaryan Karen Aşoti təqsirləndirilən şəxs qismində cəlb edilib və məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib.